həkim, kardiyolog kimi məqsədim ondan ibarət oldu ki, biz şəhidlərimizin ailələrinə, sonra qazilərimizə, müharibə iştirakçılarına kardioloji tibbi müayinəni keçirmək üçün belə bir aksiyaya start verdik. Verdim və bu deməli aksiyamız bizim bugündən başlayır. Sabirabad rayonundan başladık. Bugünkü gün Sabirabad rayonunda da deməli 42 şəhid var. Burada da 157-yə qədər deməli nəfər qazi var. Müharibə iştirakçıları çoxdur və hər bir şəhidin ailəsində 4-5 ailə üzvü var. Bizim məqsədimiz kardioloji müayinə aparmaqdır. Yəni onların şikayətlərini dinləyirik, onlarda müayinələr aparılır.